Paytaxtda Xocalı soyqırımı zamanı dinç əhalinin başına gətirilən müsibətlərin təsvir olunduğu məkan var. Memorial Soyqırım Muzeyi. Burada qanlı gecədə müsibət yaşayan insanların talihi əks olunur. Muzey tarif, deportasiya, repressiya, soyqırımı və terror bölməsindən ibarətdir. Mərkəzdə beynəlxalq ictimaiyyətin diqqətini cəlb etmək məqsədi ilə toplanan dəlillər Azərbaycanlılara qarşı zaman-zaman törədilən soyqırımı hadisələrini özündə əks etdirir. Muzeydə diqqət çəkən bölmələrdən biri də bu maketdir. 1992-ci ilin fevralın 25-dən 26-sına keçən gecə erməni silahlı birləşmələrinin və Xankəndidən dislokasiya edilmiş 366-cı motoatıcı alayın Xocalıya hücumu əks olunub. Bu maket Respublika Hərbi Prokurorluğunun ilkin ibtidai istintaq əsasında sifariş olunub. Xocalıda Azərbaycan vətəndaşlarına qarşı törədilmiş erməni cinayətlərini əks etdirən istintaq materialları, cinayət işlərinin cildləri, meydlərin fotoşəkilləri, hadisə yerinə baxış protokolları və ekspertizanın rəyi məhz bu stenddə toplanılıb. Burada isə 17 güllə yarası alaraq qətlə yetirilmiş 5 yaşlı qızcığazın rəsmi təsvir olunub, heç kimə heç bir zərəri toxunmayan bu körpəni yalnızca Azərbaycanlı olduğuna görə qətlə yetiriblər. ...1991-ci ilin dekabrın 23-də erməni silahlı birləşmələri tərəfindən Meşəli kəndində vəhşicəsinə qətlə yetirilən Novruzovlar ailəsinin şəxsi əşyaları. Bəli, bu soyqırımda bütün üzvlərinin qətlə yetirildiyi ailələrin sayı az deyildi. Onlardan biri də Novruzovlar ailəsi idi. Bu əşyalar, hörüy və paltarlar ailənin xanımı Adilə Novruzovaya aid olub və həmin əşyalar bu stenddə qorunur və saxlanılır. Muzeydə həmçinin 20-ci əsrin əvvəllərində törədilmiş soyqırım aktlarının görüntüləri, Gülüstan və Türkmənçay müqavilələri, 1930-cu illərdə repressiya qurbanı olmuş ziyalıların cinayət işlərindən götürülmüş fragmentlər, Azərbaycanlıların Ermənistandan son deportasiyasını əks etdirən fotolar sərgilənir. Eksponatların bəziləri Avropa ölkələrindən gətirilib və yalnız Xocalı Muzeyində nümayiş etdirilir. Muzeyi həm yerli vətəndaşlar ziyarət edir, həm də əcnəblər ziyarət edir. Yerli vətəndaşlardan əsasən yeni yetmələr və gənclər ziyarət edirlər ki, bu da onlarda milli ruhun yüksəldilməsində və vətənpərvərlik hisslərinin daha da dərindən aşılanmasında mühüm əhəmiyyət kəsb edir. Bundan başqa muzeyi həmçinin əcnəblər ziyarət edirlər ki, burada da məqsədimiz ondan ibarətdir ki, dünya ictimaiyyəti bu faciə barəsində daha ətraflı məlumatlara malik olsunlar. Son 10 ildə muzeyi ümumilikdə 35 min nəfərdən artıq şəxs ziyarət etmişdir. Təkcə bu il 3 mindən artıq şəxs muzeyi ziyarət etmişdir. Gələcəkdə muzeyin eksponat fondunun daha da zənginləşdirilməsi nəzərdə tutulur. Səbinə Vaqifqızı, Cavad Qədirov, ARB Xəbər.